Hörmətli qanunçu izləyicilər, Gürcüstanın paytaxtı Tbilisi şəhərindəyik. Burada növbəti miting keçirilir və bu mitingin təşkilatçısı, əsas təşkilatçılarından biri Gürcüstanın Milli Hərəkət Partiyasıdır və partiyanın millət vəkili Azər Süleymanovla biz həmsöhbət olacaq. Azər bəy, hər vaxtınız xeyir olsun. Aksiyanın əsas səbəbi nədir? Yəni, nədən başladı aksiyalar? Yəni, son zamanda Gürcüstanda haqsızlarla var. Haqsızlarla bağlıdır. Və bildiyiniz kimi bir neçə gənclərimiz qətlə yetirildi və böyük məmurların evladları və demək o vəzifə insanları, hansı ki evladları bu işlə bağlı idi, heç birinə cinayət işi açılmadı. Günahsız insanlar tutuldu və elə insanların evladlarına bir cinayət işi də bir açılmadı. David Salaricinin bir neçə gün, 6 ay bundan əvvəl bir evladını, bir də qonşu sinif yoldaşını qətlə yetirdilər və cinayətkarı bugünə qədər tutmadılar. Və əsas aksiya iştirakçıları bugün tələbi odur ki, bu qətlə son qoyulsun, bu cinayətkarlar tutulsun və bugünə qədər vaxt verilmişdir, amma çox təəssüflər olsun ki, dövlət bu vaxta baxmadı. Düzdür, prokuratura nümayəndəsi tutuldu, baş prokuror istifa verdi, amma əsas tələblər yerinə yetirilmədi. Artıq bugün insanlar, bura yığılanlar və bugünkü dövlətin istifasını tələb edirlər. Onun üçün ki, bildiyiniz kimi 12-ci ildən sonra Gürcüstanda həyat dayandı. Verdiyi vədlərin biri yerinə yetirilmədi. İnsanlar bugün umutsuzluğa doğru gedirlər. 1 milyona yaxın insanlar banklara borcu var. Demək olar ki, 2017-ci ildə bankların mənimsədiyi gəliri 1 milyonlara yaxın idi. Əgər 12-ci ildə bu məbləq 100 milyona yaxın idi, amma bugün 1 milyardlara yaxın bir ilin içində kasıb bir dövlətdə insanların, əhalinin paraları gedib. Və bugün insanların, bura yığılanların 70%-i evləri banklardadır və Gürcüstan bugün işsizlik baş alıb gedir və insanlar umudunu itirib gələcəyə. Və bugün əsas tələblərdən biri odur ki, Gürcüstan bugünkü rəhbəri istifa versin, yenidən parlament seçkiləri olsun və insanlar normal bir yerdə aksiyanın təşkilatçılarından biri də sizsiniz. Əsas təşkilatçı. Aksiyanın təşkilatçıları əsas sıravi insanlardır. Əlbəttə ki, biz də Milli Hərəkət Partiyası kimi demək olar ki, bu iştirakçı başqa partiyaya dəstək verir. Çoxlu partiyalar var burada, hansı ki, əlbəttə iştirak edir, dövlət partiyası iştirak edilmir. Bir neçə partiyalar, dövlətə yaxın olan partiyalar heç bir iştirak edilmirlər, amma əsas partiyalar hansı ki, arxasında insanlar güc var, hamısı. Biz də Mixail Saakaşvilinin gəlməyə gündəmdədir, yəni yaxın zamanlarda gəlmə ehtimalı varmı? Yəni Saakaşvilinin özü, mən tez-tez görüşürük və biz xaricdə oluruq yanında və özü də heç vaxt gizlətməyib ki, bütün yaşayışı Gürcüstanla bağlıdır və bir neçə gün bundan əvvəl də açıq yayımda demişdi ki, mən Gürcüstana qayıtmaq istəyirəm, amma bildiyiniz kimi nə Gürcüstan vətəndaşını, nə Ukrayna vətəndaşını da aldılar. Lazımlı sənədləri düzəldir. Günləri bir günündə gəlməsə də əhali Saakaşvili bir daha tələb edəcək ki, Gürcüstanda inşafımız davam etsin. Yeganə çıxış yolu bu Gürcüstanda Saakaşvili gəlişdir. Azər bəy, bir də bu hazır köçmətin etniklərə qarşı, yəni fərqi yoxdur Azərbaycanlılara, başqa xalqlara və yaxud da konkret Azərbaycanlılara qarşı xüsusi münasibəti varmı, yəni diskriminasiya deyək? Yəni, mən onu deyə bilərdim, yalnız Azərbaycanlılara qarşı yox, bütün Gürcüstan əhalisinə qarşı böyük bir diskriminasiya var. İnsanları umutsuzluğa qüvvətdən sonra nə diskriminasiyadan danışırsınız? Əlbəttə ki, bir Azərbaycanlılar, mən sizə açıq demək istərdim ki, 2003-cü ildə Azərbaycanlı, əgər Tiflis Universitetlərdə cəmi 7 nəfər var idisə də, Saakaşvilinin vaxtında bu 2000-dən artıq oldu. Demək olar ki, bu inşallah Saakaşvilinin vaxtında oldu. Amma bugün, o bugün biz 3000-ə yaxın tələbələrimiz, universiteti bitirən tələbələrimiz, hamısı bu aksiyalardadır, çox aksiyalara qoşulurlar. Çünki universiteti bitirəndən sonra bir yerdə bir işlə təmin olması mümkün deyil onların. Yəni, familiyalarına da baxırlar və insanların Azərbaycanlı olduğuna görə iş də vermirlər və ən əsası budur ki, bugün Gürcüstanda iş yerləri yalnız bir qrup insanların əlindədir. İvanişvilinin qeyri-rəsmi dövləti idarə edən bir insanın əlindədir. Əsas məsələ bu yerlərdir. Oldu, çox sağ olun. Təşəkkür edin. Açalıqa şöyləyətə, sərəli, kimi, dər, qarqa, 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 qar